Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə bu tortun hazırlanmasını paylaşacağam. İnşallah bütün bildiklərimi, məsləhətləri sizinlə bölüşəcəyəm ki, sizlərinin də işinə yararlı olsun və siz də bu videoya baxıb gözəl tortlar hazırlayasınız. İlk öncə on deyim ki, bu tort ballı tort idi. Ballı tortun ıı, hündür olması üçün çalışın ki, ıı, ölçüsünü, yəni diametrini az edin, amma qoruları çox edin. Məsələn, bu tort 10 qorudan ibarət idi və deməli kojları gördünüz kimi ürək formasında kəsmişəm ürək qələblə və elə ürək qələbin içərisində də yığıram. Kremim isə deməli zavarnoy kremdir və qaymaqla qarışdırmışam. Çox az da yağ əlavə etmişəm o kremin resepti kanalımda var. İnşallah linki videonun altına qoyaram. Gördüyünüz kimi, deməli mən artıq əlim öyrəşib deyə bilərəm. Mən öz spatulamla 3 dolu spatula, yəni hardasa bu edər 4 xörək qaşığı kimi, yəni gördüyünüz kimi nə qədər krem əlavə edirəm. Əlavə edib ə, tam Mən hər tərəfi kremlə qapayıram və hətta bir təbəqə yaranır, yəni sanki ağappaq görünür. E, belə etsəniz, sizin də balı tortunuz gözəl, yumşaq və kəsərkən indi sonda kəsilmiş formasında göstərəcəm. Yəni qat-qat kremləri bilinən və çox gözəl e, görünən olur, yəni iç görünüşü çox gözəl olur həqiqətən də, dadına da söz ola bilməz. Korcuları bişirərkən mütləq diqqət edin daha doğrusu həm yandırmayın, həm də çox qızardın. Onda daha gözəl olur. Görəndiniz kimi mən tortu artıq kremlədim, qoydum. Bir müddət qalır soyuducuda. Daha sonra üzərinə belə krem torbasına keçirilmiş mavi və təhrai rəngli kremləri sıxıram bu formada elə ürək formasında və onun üzərindən ehtiyatla deməli bu tort düzəldəmə bıçağı ilə, səliqə ilə gedirəm. Bu cür yox elə yəni fırlatmadan sıra ilə də edə bilərsiniz mən biraz etdim, gördüm rənglər qarışır, onda elə düz formada etdim. Kənarını da bu formada, yenə mavi və çəhrayı olmaqla tərcivəyə alıb, e, deməli düzləşdirəcək. Belə etdikdə tortun e, kremləri hər tərəfinə bərabər yayılır və səliqəli olur. Həm də ballı tortdu deyə gərək çox kremləyəsən ki, e, o qatlar bilinməsin. İstərsəm istəməz bilirsiniz ki, ballı tortdu. Tübbə düz kremləmək e, digər biskvit tortuna nisbətən çətin olur bu formada düzləşdirdim, yəni bacardığım qədər düzləşdirməyə çalışdım. Onu da deyim ki, düzləşdirərkən baxın, belə kənarlarını düzləşdirərkən mütləq əlimizlə etməliyi, çünki əlimizin istiliyi ilə o krem əriyir. Yəni bu məqamda bıçaqda isti olur və ona görə çox gözəl düzləşdirmək olur və mən də bunu bir YouTube kanalında görmüşəm və onu edəndən bəri həqiqətən də çox gözəl düzləşdiyini görürəm. Belə deməli idman üslubunda olduğu üçün tort, idman formaları hazırlamışam. Qız üçün hazırladığımı göstərdim, indi isə oğlan üçün, yəni köynək, şort və digər idman alətləri falan onları hazırlayıram. Fiqurları hazırlayarkən çox danışmaq istəmirəm, çünki elə məncə videodan aydın görünür. Birdə yerə məndə danışmaqla ola bilər ki, fikrinizi dağıdım. Sadəcə onu deyim ki, şəkər xəmirini yayın, bir müddət e, matın üzərində saxladın. Ondan sonra istədiyiniz e, formada fiqur kəsə bilərsiniz. E, mən qayçı ilə kəsdim, yəni çox sələyəgəli oldu. E, Ti-shirtün müəyyən bir hissəsini kəsdim, daha sonra isə qayçı ilə bərabər e, formada hər bir tərəfin düzəltdim. Həm vaxt azlığından, həm də e, telefonumun yaddaşında yer olmadığı üçün bir çox fiqurların hamısının e, hazırlanmasını çəkä bilmədim. Amma məsələn, e, YouTube-da ingilis dilində, Google-da və ya YouTube-da axtarış verərək istədiyiniz e, şəkər xəmirindən bəzəklərin düzəlməsinin videosunu tapa bilərsiniz. Yəni şərt deyil ki, məndən və ya hər kəs izlədiniz tort ustasından e, baxasınız, yəni onun videolarına e, ingilis dilinə də baxmaq olur. Ən azından hazırlanmasını görürsünüz. Və görünüz kimi bütün ə, mənə lazım olan bəzək düzəyi işləri bitdikdən sonra, yəni ləvazimatları hazırladıqdan sonra tortun üzərinə yerləşdirirəm. Burada da ə, deməli yaşıl kokosdur, rəngləmişəm yaşıl rənglə və ona əlavə edirəm ki, daha doğrusu yaşıl kremim ə, yox idi. Yəni yaşıl ə, rəngim yox idi, amma yaşıl kokosum hazır var idi. Belə, yəni əlavə etdim. Məndə gözəl görüntü oldu. Yəni sanki çəmənlikdədir top və idman ə, matı təmannilikdədi. Sivariçi də çox bəyəndi. Çox qeyri-adi bir tort oldu onu söylədilər hər kəs. Bu da tortumun iç görünüşü. Baxın, mən bunu dəyirdim. Yəni kremləri sanki biskvit e, tortu e, kimi qat-qat e, bilinir, yəni qatları və kremləri aydın görünür. İnşallah sizlər də hazırlayın. Kanalıma dəstək üçün abunə olmağı unutmayın. Videolarımı bəyənin və bolluca rəy yazın ki, videolarım daha çox insanların qarşısına çıxsın və izləsinlər.